Salam əsgər. Bizdən qətiyyən yaran qalma. Darıxmırsan ki, əsgər, darıxma igid. Əziz əsgər, sən orada düşmənə döyüşəndə, qarda, boranda, vətənin keşiyini çəkəndə biz də burada əlimiz göydə Allaha yalvardıq. Qoyma ballarımızı ilahi deyirik. Sizin ayağına dəyən hər bir daş güllə olub bizim ürəyimizə dəyir. Biz sizin arxanızdayıq. Lazım gəlsə sizlə çin-çinə vuruşaraq. Rəbbim sizləri qorusun. Salam Gülbətin xanım, məktubunuzu aldıq. Məktubunuza görə çox sağ olun. Sizin kimi vətənpərvər, millətsevər, dövlətsevər, əskərsevər insanlar olduğuna görə şadıq. Bizim burada durmamız sizlər üçün biz burada dururuq. Biz də fəxr edirik ki, burada durmuşuq. Biz səninlə fəxr edirik, Azərbaycan əskəri. Əskərlərə ünvanladığınız məktubları biz onlara çatdırarıq.